Axşamınız xeyir, efirdə günə baxış proqramıdır. Bugünkü proqramda nələr var? Bugün milli lider Heydər Əliyevin vəfatından 15 il ötür. Rektorların 5 illik müddətə təyinatı ali təhsilin təşkili və keyfiyyətinə necə təsir edəcək? Fransada baş verənlərin sosial və siyasi aspektlərinə fransız-azərbaycanlı baxış. Bugün dekabrın 12-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və ailə üzvləri Fəxri Xiyabana gələrək xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət ediblər. Milli Məclisin deputatları, nazirlər, komitələrin, şirkətlərin və idarələrin rəhbərləri, Respublika ictimaiyyətinin nümayəndələri də Fəxri Xiyabana gedərək əkilil qoyublar. Prezident İlham Əliyev və ailə üzvləri görkəmli oftalmoloq, alim, akademik Zərifə xanım Əliyevanın da məzarı üstünə gül dəstələr qoydular. Tanınmış dövlət xadimi Əziz Əliyevin və professor Tamirlan Əliyevin də xatirələri yad edildi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 12-də Rusiya Federasiyası Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimovun rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Prezident ilk növbədə Rusiya ilə NATO yüksək hərbi rəhbərliyi arasında görüşün keçirilməsi üçün Bakının seçilməsinə görə minnətdarlığını bildirib. Qeyd edib ki, bu bizim ölkəyə hörmətin, etimadın göstəricisidir və bir daha Azərbaycanın dünyada sabitliyin və təhlükəsizliyin möhkəmlənməsinə xidmət edən mühüm beynəlxalq tədbirlərin müntəzəm olaraq keçirildiyi məkana çevrildiyini göstərir və Azərbaycan bunu yüksək qiymətləndirir. Prezident Rusiya-Azərbaycan iki tərəfli münasibətlərinin də bütün sahələrdə, o cümlədən hərbi sahədə çox uğurlu və dinamik şəkildə inkişaf etdiyini deyib. Təkcə bu il Azərbaycan və Rusiya dövlət başçıları arasında çoxsaylı görüşlərin keçirildiyini vurğulayan Prezident İlham Əliyev son dəfə Sankt-Peterburqda Rusiya Prezidenti ilə təmaslarını xüsusilə məmnunluqla qeyd edib. Qarşılıqlı fəaliyyətin səviyyəsinin daha da yüksəldilməsi məqsədi ilə ölkələrimiz tərəfindən əldə olunmuş razılıqların icra edilməsinin önəmi vurğulanıb və buna nail olunduğu bildirilib. Rusiya ilə Azərbaycanın dostluq münasibətlərinin tarixi sınaqlardan çıxdığını deyən Prezident İlham Əliyev bugün Rusiya ilə Azərbaycanın etibarlı tərəfdaş olduğunu, hərbi və hərbi texniki sahələrdə əməkdaşlığın yüksək səviyyəyə qalxdığını bildirib və Valeri Gerasimovun ölkəmizə səfərinin bu sahədə əlaqələrin daha da möhkəmləndirilməsi işinə xidmət edəcəyinə əminliyini ifadə edib. NATO və Amerika Birləşmiş Ştatları nümayəndələri ilə artıq neçənci dəfədir ki, Bakıda görüşlərini qeyd edən Valeri Gerasimov paytaxtımızın bunun üçün çox münasib bir məkan olduğunu və bu cür görüşlər üçün burada hər cür şəraitin yaradıldığını vurğulayıb. Xatırladaq ki, dünən Prezident İlham Əliyev Gerasimovla Bakıda görüşə gəlmiş NATO müttəfiq qüvvələrinin Avropadakı baş komandanın Curtis Scaparetti'nin rəhbərliyi ilə nümayəndə heyətini qəbul etmişdim. Bugün 1993-2003-cü illərdə Azərbaycan Respublikasının prezidenti olmuş Heydər Əliyevin vəfatı günüdür. O, 2003-cü il dekabrın 12-də vəfat edib. Onun prezidentliyi dövründə hansı işlərə imza qoyduğu haqda qısa və ən mühüm məqamlara toxunmağa çalışacaq. Heydər Əliyevin birinci mühüm işi Azərbaycanda daxili siyasi sabitlik yaratmaq oldu. 1993-cü ildə ölkədə vəziyyət çox ağır idi. Ölkənin siyasi həyatında 5 bir-biri ilə düşmən münasibətində olan qruplar var idi. Bu güclər ölkədə siyasi atmosferi müəyyən edirdilər. Ancaq bu siyasi və hətta hərbi güclərin təmsilçilərinin hər biri Heydər Əliyevi birləşdirici amil kimi qəbul etdilər. Bu barışma siyasi və hərbi qüvvələrin təəccüblü uzlaşması idi. Ancaq nə qədər təəccüblü və nə qədər qısa müddətli olmasına baxmayaraq bu tarixi faktdır. Heydər Əliyev şəraitdən və çatılması vacib hədəflərdən asılı olaraq hər kəslə dil tapa bilirdi. Məsələn, o bilirdi ki, imperiyanın əsaslarını milli hərəkatlar dağıda bilər. Ona görə də 90-cı illərin əvvəlində xalq hərəkatını dəstəklədi.
1992-ci ildə Azərbaycan müstəqil olduqdan sonra da inqilab ətalətlə davam edir və tədricən dağıdıcı proses xarakter alırdı. Məhz bu məqamda Heydər Əliyev əsasən keçmiş partiya nomenklaturasından kəskin, inqilabı addımlardan uzaq, özünün sosial qrup psixologiyasına görə nisbətən mühafizəkar, hakimiyyət iyerarxiyasının və dövlət subordinasiya qaydalarına riayət etməyə meyilli şəxslərdən ibarət öz partiyasını yaratdı. Artıq dövlətin siyasi dayaqları möhkəmləndikdən, iqtisadiyyatın liberallaşdırılması zərurəti yarandıqdan sonra o, özünə xas ehtiyatlıqla müasir iqtisadiyyat və bizneslə tanış olan və islahatlara meyilli gənc kadrları irəli çəkməyə başladı. O, siyasi kursu bacarıqla dəyişə və uyğun olaraq kadrları seçdiyinə görə, onun siyasəti heç vaxt zamanın tələbləri ilə konfliktə girmirdi. Heydər Əliyev sabitliyi qoruya bilirdi və bunun əsasında da məhz zamanın tələblərinə uyğun kadr, iqtisadi, daxili və xarici siyasət yürütməsi dururdu. Heydər Əliyevin ikinci mühüm xidməti zamanın tələbinə uyğun konstitusiyanı qəbul etməsi oldu. 1995-ci il konstitusiyası 4-cü Azərbaycan Respublikasının hüquqi əsasını qoydu və millətin siyasi perspektivini uzun müddət üçün müəyyən etdi. Heydər Əliyevin zamanında özəlləşdirmə başladı və torpaq kəndlilərə paylandı. Bu, sosialist dövlət planlama iqtisadiyyatından bazar iqtisadiyyatına keçid üçün baza faktorlar idi. Heydər Əliyevin idarəçiliyi dövründə Azərbaycana 20 milyard dollar investisiya yatırıldı. Bu, o dövr üçün çox böyük rəqəm idi və ölkənin iqtisadi dirçəlişinin əsasını qoydu. Xarici transmilli şirkətlərlə əsrin kontraktının imzalanması dövlətin sonrakı dayanıqlığı, geosiyasi təhlükəsizliyi və iqtisadi inkişafı üçün baza rolunu oynadı. Strateji Bakı-Tbilisi-Ceyhan neft və Bakı-Tbilisi-Ərzurum qaz kəmərləri nəinki Azərbaycanın, bütövlükdə Cənubi Qafqaz, Xəzər hövzəsinin və Orta Asiyanın xarici investisiyalar üçün açılışına səbəb oldu. Məhz Heydər Əliyev müstəqil və balanslaşdırılmış xarici siyasət konsepsiyasının müəllifi oldu. Bu siyasət artıq 25 ildir ki, özünü doğruldur. Nəhayət, Heydər Əliyev milli təhlükəsizlik sisteminin konturlarını müəyyənləşdirdi. Belə ki, NATO ilə əməkdaşlıq və Avro-Atlantik məkanla inteqrasiya Azərbaycanın təhlükəsizliyinin əsas istiqaməti kimi seçildi. Azərbaycan, Rusiya və İranla iqtisadi və ticari sahədə əməkdaşlıq edə və eyni zamanda NATO-nun Cənubi Qafqazda yaxın tərəfdaşı ola bilmişdi. Onun hakimiyyətinin son illərində, xüsusilə də 2002-ci ildə o ölkənin qarşısında duran çox ciddi ümummilli və regional geosiyasi problemlərin həllinə nail oldu. Bu, Azərbaycan müstəqil olduğu gündən mövcud olan və gərginlik mənbəyinə çevrilmiş problemlər idi. Qəbələ Ereleslə bağlı Rusiya ilə gərginlik mənbəyi ləğv edildi, Rusiya və Qazaxıstanla Xəzərin bölüşdürülməsinə dair anlaşmaya nail oldu, həmin anlaşmanın prinsipləri bütövlükdə qəbul olunmuş konvensiyanın əsasını təşkil etdi. İranla dostluq və əməkdaşlıq haqda bəyannamə imzalandı və iki ölkə arasındakı münasibətlərdə yeni dövr başlandı. Bakı-Tbilisi-Ceyhan strateji neft kəmərinin tikintisi başlandı. Trabzonda Türkiyə, Azərbaycan və Gürcüstan arasında regional təhlükəsizlik paktı imzalandı. Bu anlaşma da indiyə qədər təhlükəsizliyin təminində, strateji enerji layihələrinin təhlükəsizliyinin təminində baza rolunu oynayır. Ən vacib məqam odur ki, onun qəbul etdiyi qərarların bəzilərindən 20, bəzilərindən 15 il keçdikdən sonra da onlar bu gündə aktualdır və səhvsiz olaraq işləyir. İndi onun vəfatından 15 il keçdikdən sonra biz nəyi görürük? O, Azərbaycanın parçalanmasının qarşısını aldı və Azərbaycançılıq əsasında, Azərbaycançılıq ideologiyası əsasında hamını birləşdirdi. Bu mexanizm bu gündə işləməkdədir. Əsrin kontraktı özünü doğrultdu və problemsiz işləyir və həm də inkişaf edir. Neft və qaz kəmərləri siyasəti özünü doğrultdu. Bu gündə nəinki işləyir, hətta onun məntiqi davamı olan yeni layihələrlə inkişaf edir. Məsələn, TANAP, TAP,
petkim kimi layihələr əslində o zaman qoyulmuş strategiyanın bugünkü inkişafıdır. Balanslaşdırılmış xarici siyasət özünü doğrultdu və bu gün də işləyir. Bazar iqtisadiyyatına keçid üçün tətbiq etdiyi şoksuz terapiya siyasəti özünü doğrultdu və bu gün də davam etdirilir və s. Bu siyasətçinin fəaliyyətinin ən real dəyərləndirilməsi prinsipləri və meyarıdır. Növbəti sujetdə isə onu insan olaraq görməyə çalışmışıq. Özümü çox xoşbaxt hiss edirəm. O ədalətli olmağı bacarırdı. Və öz siyasi rəqiblərinə antagonist münasibəti yox idi. Bir dəfə səfirliklərdən birində təşkil olunmuş mərasim zamanı Heydər Əliyev heç kəsin, o cümlədən də müxalifət liderlərinin gözləmədiyi halda onlara yaxınlaşıb hal-əhval tutur. Heydər Əliyev çox incə yumor hissinə malik idi və özü ilə bağlı səhnələrə də ürəkdən gülə bilirdi. Onu kim oynayır, bilmirəm. Nazarbayev isə onun partiyidir. Kimsə heç başa gəlməz. Heç başa gəlməz. İndi Heydər Əliyev fondunun muzeyində saxlanan bu şəklin maraqlı bir hekayəti var. Şəkli Heydər Əliyev 1942-ci ildə 19 yaşında olarkən Bakıda böyük qardaşı Həsən Əliyevin evində yaşadığı vaxtlar çəkib. Həsən Əliyevin qonşusunun uşağı olan 12 yaşlı bu qızın adı Zariya imiş. O zaman adamlar öz uşaqlarına kolxoz, sovet, Zariya və s. ideoloji adlar qoyarmışlar. Heydər Əliyev qızın şəklini çəkir və ona deyir ki, bu heç də yaxşı ad deyil, daha sənin adını Zərifə qoydu. Şəklin altından da elə beləcə yazılıb, Zərifənin şəkli 12 yaşında. Qəribəli ondadır ki, düz 8 ildən sonra Heydər Əliyev məhz Zərifə Əliyeva ilə rastlaşacağını və məhz Zərifə adlı xanımla ailə həyatı quracağını hələ bilmirdi. Heydər Əliyevin incəsənətə meyli hələ uşaqlıqdan olub. O, Naxçıvanda dram dərnəyində qoyulan klassik tamaşalarda rolları ifa edərmiş. Əhvalının yaxşı vaxtlarında isə hamıya qoşulub karaoke oxumaqdan özünü saxlamazdı və bu, onun yaxşı musiqi duyumu və texnikanı bilməsi ilə yanaşı, həm də duyğusal, həssas bir insan olduğunu göstərir. Ay qız məndən üz döndərmə, amandır. Ay qız məndən üz döndərmə, amandır. Həsrətindən hər zaman, Əsrətindən hər zaman gözüm qaldı bu yollarda ağlar. Heydər Əliyev sərt intizama, qaydalara riayət edilməsinin tərəfdarı olmaqla yanaşı, həm də ailə üzvlərini sevir və bu sevgini nümayiş etdirməkdən çəkinmirdi.
Yəqin ona görə ki, dövləti məhz ailəsini sevən və onun gələcək taliyi haqda düşünən liderlər qura bilərlər. Məhz ailəsini sevən lider xalqını da sevə bilər. O, ömrünün son günlərinə qədər oğlunun yaxşı görünməsinin qayğısına qalar. Onun adını daşıyan nəvəsini hədsiz məhəbbətlə sevər. Və mərhum xanımını xatırlayarkən beləcə kədərlənərdi. Heydər Əliyev Sovet və Azərbaycan tarixinin çox amansız və sərt dönəmlərində yaşamışdı. Ölümün gözünün içinə dəfələrlə baxmışdı. Amma bütün bunlar onun kövrəkliyini və həssaslığını azaltmamışdı. Məsələn, bu kadrlarda o, tut ağacı mahnısına qulaq asarkən kövrəlir. Tut ağacım, tut ağacım, aman yerim, güman yerim. Xatirələr qanadında yaşatdığım pənah yeri. Heydər Əliyev bir dəfə də Səməd Vurğunun Azərbaycan şeirindən bir bənd deyərək kövrəlir. O, 34 il idi ki, Azərbaycan xalqı qarşısında çıxış edirdi. Amma heç kəs onun kövrəldiyinin şahidi olmamışdı. O, məhz Azərbaycana həsr edilmiş şeiri deyərkən ilk dəfə kövrəlir. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Heydər Əliyev heç vaxt belə kövrək olmamışdı. Hətta 2003-cü ildə hərbi məktəbin məzunları gənc zabitlərlə görüş zamanı ağrıdan huşunu itirəndə də. O zabitlər qarşısında çıxış edərkən kəskin ağrı hiss edərək huşunu itirir. Amma yenidən səhnəyə gəlir. Sonra ağrılar yenidən təkrarlanır. Həkimlərin təkidinə baxmayaraq Heydər Əliyev 3-cü dəfə ürəyindəki və sınmış 7 qabırğa sümüyündəki ağrılarla mübarizə apararaq tribunaya Ali baş komandan olduğu gənc zabitlərin qarşısına qayıdır. Onun sifətində hansı ağrılara dözməsindən əsər əlamət belə yoxdur. O, Ali baş komandan, prezident və lider kimi öz son çıxışını başa vurmalı idi və vurdu da. Heydər Əliyev 34 illik missiyasını başa vurdu və hamıya beləcə əl edib səhnəni tərk etdi. Azərbaycan tarixində bu ölkə üçün onun qədər çox iş görmüş ikinci siyasətçi sadəcə yoxdur. O doğrudan da xoşbəxt adam idi və belə deməyə tam haqqı vardı. Siyasətçinin sonunda mən xoşbəxt adamam sözlərini deyə bilməsi isə yalnız öz xalqına verdiyi bütün vədlərə əməl etməsindən və onun tarixinə əbədi olaraq müsbət qəhrəman kimi düşməsi nəticəsində mümkündür. Bu, Heydər Əliyevə qismət oldu. O, 80 illik keşməkeşli, enişli yoxuşlu həyat yaşadıqdan sonra bu səhnədə durub son nitqini söylədi və o, 80 yaşında ömrünün son günlərində olduğunu bilə-bilə özünü xoşbəxt hiss edirdi. Özümü çox xoşbəxt hiss edirəm. Qoy çaylarımız qurumasın, qoy ağaçlarımız kəsilməsin, qoy çırağımız sönməsin. Prezident İlham Əliyev təhsil haqqında qanunun tətbiq edilməsi barədə qanunda dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Fərmanda qeyd olunur ki, dövlət ali təhsil müəssisəsində rektor 5 il müddətinə təyin edilir. İndi studiyada qonağımız Milli Məclisin Elm və Təhsil Komitəsinin sabiq sədri, Bakı Dövlət Universitetinin professoru, əməkdar elm xadimi Şahlar Əskərovdur. Şahlar, mənim xoş gəlmisiniz. Xoş gördük. Şahlar, mənim
qanuna bu dəyişikliyin edilməsini necə qiymətləndirirsiniz? Mən çox yaxşı qiymətləndirirəm. Bu, mən hətta öz arzuma bir 15 gün ondan qabaq Facebook səhifəsində də yazmışdım ki, baş verənlər səbəb deyil, nəticədir. Səbəb isə rektorluq müddətinin qanuna bağlı olmamasıdır. Belə bir cümlə işlətmişdim. İndi artıq rektorluğun müddəti qanuna bağlandı. Sevindirici haldır. Yəni, qanunla tənzimlənəcək. Qanunla təsbit olundu. Bəli, və tənzimlənəcək. Tənzimlənəcək. Necə düşünürsünüz, bu universitetlərdə təşkilati baxımdan hansı yeniliklərə səbəb olacaq və təşkilati baxımdan nə verəcək? Mən güman eləyirəm ki, çox yaxşı nəticələr gözləmək olar. Birinci onu gözləmək olar ki, 5 ildən sonra, bəli, rektor təzədən də təyin oluna bilər. Amma bu nadir hallarda olacaqdır. Yəqin ki, nadir. Nadir hallarda olacaqdır. Deməli, kadr siyasətində yeniləşmə mələ gələcəkdir. Kadr korpusunda. Yeni cəmiyyətə yeni figurlar üzə çıxacaqdır. Alimlər. Elmi idarə edən yeni adlara rast gələcək. Bu isə çox əhəmiyyətlidir. Çünki elm dediyiniz, deməli, şey elə quru taxta deyil, o yaş ağacdır, böyüyən, inkişaf edən, qol budaq atan bir şeydir. Bu günləri ilm üçün faydalı olan bir tema sabah üçün aktual olmaz. Ona görə sabahları daha aktual ilm sahəsi ilə məşğul olan kimsə, deməli, elmə rəhbərliyə cəlb olunur. Bu isə böyük ümidlər yaşayır, yəni böyünləri talantlı bir aspirant, ümid edir ki, nə vaxtsa 20-25 ildən sonra bu da rektor ola bilər. Və rektor özü də biləcək ki, o 5 ildən sonra onun müddəti bitir. Və bu idarəçiliyin keyfiyyətinə... Çox yaxşı müsbət təsir eləyər. Mən belə güman edirəm. Bəs təhsillə bağlı, bu təhsilə nə verə bilər? Təhsilə bağlı, deməli, insan ki, biləndə ki, o məsuliyyət daşıyır. Yəni, rəhbərlik etdiyi müəssisənin məsuliyyətini daşıyır, o həmişə təhsilin keyfiyyətinə fikir verəcəkdir. Keyfiyyətli təhsil olsun. Bəzən təhsilin keyfiyyətindən danışarkən yüzlərlə parametrlər gətirirlər. Bunların hamısı düzdür, amma əhəmiyyətsiz parametrdir. Təhsilin keyfiyyəti budur ki, bu illəri, deyək ki, 100 gəncimizin 20-si ali məktəbə daxil olubdur. 5 ildən sonra istəyək ki, bu 100 gəncimizin 20-si yox, 35-i ali mərtəbə. 50 ildən sonra ki, 100 gəncimizin 35-i yox, 55-i ali mərtəbə qalır. Yəni, hər deməli 100 gəncin və beləlik cəmiyyət orta savadlı cəmiyyətdən ali savadlı cəmiyyətə keçə bilər. Yoxsa biz bunu sabit saxlayaq, hər 100 nəfərə 15, Sovet dövrətində təqribən biri olubdur. Və bu cürlə irəli getmək olmaz. Ona görə bu, hər bir yeni gələn rektor yeni ideyalardan gələcəkdir. O yeni ideyaları təhsil nazirinin qarşısında qoyacaqdır. Sizcə təhsilin keyfiyyəti yalnız onu idarə edənlərdən asılıdır? Yoxsa təhsil alanlardan da çox şey asılıdır? Təhsilin keyfiyyəti çox şeylərdən asılıdır. İdarə etmədən asılıdır. Təhsilin məzmundan asılıdır. Ondan sonra təhsilin təminatından asılıdır. Müəllim kollektivinin səviyyəsindən asılıdır. Siz dediniz kimi, tələbə kontingentinin bilik səviyyəsindən asıldı, yəni çox şeydən asıldı. Bunun üçün bu şəraitləri yaratmaq lazımdır. Misal üçün, rektor, yeni rektor gələndə bu, yəqin belə bir qanun layihəsi ilə, indi ola qanun layihəsi demək, elmi şurada belə məsələ qaldıra bilər ki, bizim bu qədər pulumuz var, gəlin bu pulu yataxana tikək tələbələrimiz üçün. Görün, indiyə qədər belə bir təlif olubmu ki, gəlin yataxana tikək. Yataxananın tikilməsi artıq təhsilin keyfiyyətinə müsbət təsir göstərən bir faktor. Adam Universiteti tikir artıq, yəni tikir, başa çatdırır. O birləri də tikəcək. İndi başqa şeylər tikən də var, amma deməli, təhsilin keyfiyyətinə təsir edən şeylərdən başlamaq lazım. Yəni, mən sizin sadaladıqlarınızdan belə başa düşdüm ki, təşkilati məsələlər, idarəçilik təhsildə daha çox yer tutur. Ümumiyyətlə, bu idarəçilik haqqında mən bir əsli geniş danışım. Buyurun. Çünki niyə geniş danışım? Mənim
bu idarəçiliyin elminə də bir balaca müdaxilə elədim. Amerikada Management Study deyilən bir jurnalda böyük bir məqələm çap olun idarəçiliklə bağlı. Ümumiyyətlə, idarəçilik son 200 ildə bəşəriyyətin yaşamasını yüngülləşdirən 5 böyük ixtiradan biri sayılır. Təsəvvür edirsiniz. Benzini hərəkətə çevirən maşının mühərriki, motor birinci ixtira sayılır. Radio ikinci ixtira sayılır. Təbabətdə olan dərmanlar, pensilin, aspirin, bunlar üçüncü ixtira. Kompüter dördüncü ixtira sayılır. Beşinci ixtira isə idarə etmədi. Sübut, Şimali Koreya var, Cənubi Koreya var. Eyni millət, eyni genetika, eyni din, eyni kök, eyni tarix, amma biri hardadır, biri hardadır. Birində firavanlıq, bolluqdur, digərində isə administrativ idarə etmədir. Eyni şey, yəni ki, təhsilin yəni, təhsildə də, universitetlərin idarəçiliyinə aid. İdarə etmə çox böyük hikmətlər yaradır, böyük hikmətlər yaradır. Mən məcburam bir misal da çəkəm. Deməli, 2007-ci ildə Amerika universitetlərinin birini qutarmış Kanadalı bir gənc Uber deyilən taksi xidməti təşkil edir. O xidmət Azərbaycanda da işləyir. Bütün dünya şəhərlərində işləyir. Çünki taksi xidmətinə ehtiyacı olan insan var. Maşını olub taksi ilə pul qazanmaq insandır. Bunları bir-birinə qovuşdurur. Nəyin vasitəsində? İnformasiya kommunikasiya texnologiyasının vasitəsi ilə. Bilirsə o, cavan oğlan var, dövlət nə qədərdir? 67 milyard dollar. 2007-ci ilə qutarıb alimə təbi. İndi 67 milyard dollar. Görün, nə qədər potensiallar açılır. Təhsil verir bunu. Bəli. Bəs universitetlərin, bizim universitetlərin, siz Bakı Dövlət Universitetindən professorsunuz, ali təhsil müəssisələrini yaxşı tanıyırsınız. Elmi potensialı nə qədərdir və yeni idarəçilik bu elmi potensialın üzə çıxmasına imkan verə bilərmi və bunun üçün nə etmək lazımdır? Burada əlbəttə ki, yenə gələcək yenə seçimdən keçməlidir, rektorların təyinatından seçimindən keçməlidir. İlk baxışda cənab prezident fərman imzaladı və rektorluğun müddətini təyin etdi. Elmi potensialı ilə bağlı, yəni ki, universitetlərin elmi potensialı nə qədərdir və onu üzə çıxartmaq üçün yeni idarəçilik necə olmalıdır? Burada təşəkkür edirəm. Belədir ki, universitetlərdə potensial çoxdur. Yəni, istənilən Azərbaycan millətinin istənilən sahədə gənclərinin qazandığı uğurlara diqqət etsək, İdmandan tutmuş musiqiyə, musiqidən tutmuş ədəbiyyata, ədəbiyyatdan tutmuş elmə, hər sahədə uğur qazana bilirlər. Və bizim də yaxşı potensiallı gənclərimiz var. Onları hardan bilmək olur? Onlar, deməli, dünyanın adlı sanlı jurnallarında məqələ çap elətdirə bilirlər. Onlar bizdən fərqli olaraq, yəni yaşlı nəsildən fərqli olaraq bir neçə dili sərbəst bilirlər. Onlar, deməli, ədəbiyyat axtarışı prosesində çox effektiv istifadə edə bilirlər. Ona görə, deməli, belə gənclərimiz var. Amma bu, belə gəncləri, deməli, üzə çıxartmaq üçün müəyyən təşkilatı işlər görmək lazımdır. Yəni, qrantlar məsələsi ilə, ondan sonra, deməli, institut daxili qrantlar, ölkə daxili qrantlar, xarici qrantlardan istifadə edib, belə gənclərin potensialının açılmasına yönəltmək lazımdır. Amma burada siz nə əldə edə bilərsiniz? Burada yaxşı elmi məqalə əldə edə bilərsiniz. Yəni, siz yaxşı kərpiş kəsə bilərsiniz. Amma bu kərpişdən bir bina tikmək də lazımdır ya yox? Bax, onu tikmək ona texnologiya deyirlər. Yəni, elmin nəticəni istehsala yönəldilməsi texnologiya. Burada biz axsıyırıq. Bizim elmi nəticələrimizi, hətta bizim İstəmədiyimiz düşmənlərimiz istəyə bilər. Çünki elmi nəticələr biz çap edirik və o elmi nəticələr dünyanın hər tərəfinə yayılır. Onun o faydalı tərəfini, deməli, o texnologiyalar inkişaf edən ölkələr götürülür. Bu vaxtda həmişə belə anekdot səviyyəsində də söz var ki, güya ki, bir Yapon mühəndisi elm və texnika, nauka texnika jurnalı vardı. Onun redaksiyasına böyük minnətdarlıq göndərir ki, sizin o jurnaldan istifadə edib nə qədər mən pul qazandım.
o tətbiq edib. O tətbiq edibdir. Yəni burada Rusiyada Sovet sistemində bu beyinlər işləyir, beyinlər işləyir. Amma tətbiqi Yaponiya edibdir. Yaponiya edibdir. İndi ona görə biz burdan texnologiyanı işə salmalıyıq. Yəni texnologiya bizim ən çox istifadə etdiyimiz terminə çevrilməlidir. Elmi məqalə yazmışsan sağ ol. Monoqrafiya yazmışsan sağ ol. Xaricdə çap etmişsən sağ ol. De görək bu nəticədən nə isə bir şey hasil etmək olar olmaz, bir şey düzəltmək olar olmaz. Yəni praktik əhəmiyyət olmalıdır. Hə. Yəni ki, universitet istehsalla birləşməlidir, yaxınlaşmalıdır, belə deyirsiniz. İbrahim müəllim, Azərbaycan bilirsiniz ki, meyvəçilik bir ərazisində meyvə tərəvəz çoxdur, elədimi? Bəli. Meyvə qurudan zavodumuz var. Meyvəni quruda bilən. Azərbaycanda var, yəni. Yəni var mı? Var, var, var. Nə yaxşı. Bəli. Bax, bunu deməli, belə temaları məktəblərə daxil et, ali məktəblərə daxil etmək lazımdır. Daha yaxşı meyvə qurudanın... Yəni, universitet, belə başa düşdüm sizin sözünüzdən ki, universitet istihsalla sıx əlaqədə olarsa, istihsal universitetə praktik əhəmiyyəti olan mövzular verər. Bəli. Universitetin də araşdırmaları praktik əhəmiyyətli olar. Əhəmiyyətli olar. Buna görə biz deməli, hökmən son nəticəyə tərəf gedirik. Biz tək kərpiş kəsməli deyilik, biz həm də bina tikməyi bacarmalıyıq. Çox sağ olun. Təşəkkür edirəm Şahlar mənim studiyamıza gəldiyinizə görə. Təşəkkür edirəm. Xatırladıram ki, studiyada qonağımız Milli Məclisin Elm və Təhsil Komitəsinin sabiq sədri, Bakı Dövlət Universitetinin professoru, əməkdar elm xadimi Şahlar Əsgərov idi. Biz onunla təhsil haqqında qanunda edilmiş dəyişikliklərin universitetlərin təşkilinə və orada təhsilin effektinə göstərəcəyi təsir haqqında danışırdıq. Təhsil sahəsindəki bu islahata başqa ekspertlərin rəyi də müsbətdir və bunun yaxşı nəticələrə aparacağı fikrindədirlər. Dövlət Ali Təhsil Müəssisələrində rektor 5 il müddətinə təyin ediləcək. Prezident İlham Əliyev təhsil haqqında qanunun tətbiq edilməsi barədə fərmanına dəyişiklik edilməsi üçün sənəd imzalayıb. Dəyişikliyin Ali Təhsil Müəssisələrinin fəaliyyətinə ciddi təkan verəcəyi deyilir. Fərmanın əsas mahiyyəti ondan ibarət idi ki, ali təhsil müəssisələrinə rəhbərlik edən şəxslərin müddətsiz fəaliyyət göstərmələri onların fəaliyyətinə müəyyən qədər mənfi təsir göstərdi. Çünki onlar fəaliyyətləri dövründə hər hansısa bir hesabatların verilməməsi, onların öz belə deyək ki, vəzifələrində müddətsiz oturmaları təhsilin keyfiyyətinin artmasına o qədər də təsir göstərmirdi. Qeyd edək ki, hal-hazırda ölkədə 30-dan çox ali təhsil müəssisəsi, yəni dövlət ali təhsil müəssisəsi fəaliyyət göstərir. Ümumilikdə ali təhsil müəssisələrimizin sayı 54-dür və onların 34-də yaxını dövlət ali təhsil müəssisələrdir və bu ali təhsil müəssisələrinin rəhbərliyi ilə şəxslərin böyük əksəriyyəti 10-15 il, hətta 20 il, 25 il müddətində bu vəzifəni tuturlar. Amma müqayisə ilə də görürük ki, onların vəzifəyə təyin olunan vaxtdan bu günə qədər ki, müddət ərzində o qədər də ciddi inkişaf nəzərə alınmadı. Ekspertlər qəbul olunan fərmanın universitetlərin gələcək fəaliyyətlərinə müsbət təsirlərinin olacağı qənaətindədir. Sənəd ali təhsil müəssisələrində kadr potensialının yenilənməsinə də öz töhfəsini vermiş olacaq. Ali təhsil müəssisələrində inqilabi dəyişikliyə gətirib çıxarılacaq. Bu günləri dövlət ali təhsil müəssisələri yalnız tələbələrdən daxil olan tələbələr təhsilatları ilə öz maliyyə durumlarını düzəldə edirlər. Dövlət büdcəsindən ayrılmış vəsaitlərlə özlərinin maliyyə durumunu düzəldə edirlər. Çünki onlar fəaliyyətdə maraqlı deyillər, beynəlxalq əməkdaşlıqda maraqlı deyillər, onlar xaricdən tələbə qəbulunda maraqlı deyillər. Amma ölkə prezidentinin 5 ilə bağlı müddiası hesab edirəm ki, onların yenidən öz üzərlərində işləməyə məcbur edəcək. Ekspert Etibar Əliyev isə yeni qanunun tətbiqini qərb modeli olaraq dəyərləndirib. Ölkəmizdə 2005-ci ildən tətbiq olunan Bologna sisteminin tələblərindən biri də universitet rektorlarının müəyyən müddətə seçilməsidir. İndiki dövrdə 21-ci əsrdə ali məktəblərin üzərinə inkişaf üçün çox böyük məsuliyyət düşür. Bu məsuliyyəti daşımaq üçün ömürlük rektorlar, ömürlük rektorluq institutu bunun öhdəsindən gələ bilməz. Mütləq və mütləq müəyyən müddətdə və ölkədə 5 il nəzərdə tutulursa, mən düşünürəm ki, bu düşünülmüş addımdır və universitetlərin gələcək inkişafında öz təsirini göstərəcəkdir.
Qeyd edək ki, bundan öncə 2009-cu ildə qəbul edilmiş təhsil haqqında qanunun, Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 6 dekabr tarixli fərmanı ilə təsdiqlənən peşə təhsili və təliminin inkişafına dair strateji yol xəritəsində ali təhsil müəssisələrində rektorların seçilməsi, onların vəzifə tutma müddətləri kimi müddəalar öz əksini tapmayıb. 5 strateji hədəfdən və 9 prioritetdən ibarət olan strateji yol xəritəsi 2020-ci ilədək ölkədə əmək bazarının tələblərinə cavab verən mühəndis-pedaqoji heyətə, yenilənmiş təhsil proqramlarına, kurikulumlara və peşə standartlarına malik pilot və optimallaşdırılmış peşə təhsili müəssisələrindən ibarət peşə təhsili və təlimi sisteminin formalaşdırılmasına yönəldilmiş addım olub. Ləman Abdullayeva, Məhərrəm Abdullayev, Rizvan Əkbərli. Fransada hökumətlə əhali arasındakı qarşıdurmaya yeni sosial təbəqələr qoşulmağa başlayıb. Dekabrın 11-də litsey və ali məktəb tələbələri etiraz aksiyaları keçiriblər. Onlar da bir qədər əvvəl aparılmış təhsil islahatları və təhsil haqqının artırılmasına etiraz edirlər. Polis onlara qarşı da zor tətbiq edib. Paralel olaraq Strasburqda terror aktı olub. Odlu silahdan açılan atəşlə 3 nəfər öldürülüb, 13 nəfər yaralanıb. Ancaq Fransadakı etirazların əsas siması sarı jiletlilər olaraq qalır. Onların həftə sonu yenidən meydana axışacaqları gözlənilir. İndi Parisə bağlanırıq. Parisdən Skype bağlantısı ilə həm söhbətimiz. Paris Azərbaycan Evi Təşkilatının rəhbəri, Azərbaycanın Dostları Assosiasiyasının baş katibi Mirvari Fətəliyevadır. Mirvari xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Mirvari xanım, hazırda Parisdə vəziyyət necədir? Hal-hazırda Parisdə vəziyyət yəni tam olaraq sabitlik formasında deyil, çünki artıq neçə həftədir izlədiyiniz kimi burada vəziyyət gərgin olaraq qalır, amma bu gərginlik əlbəttə ki həftə içərisində o qədər də hiss olunmur. Gərginlik əsasən həftə sonunda 6-cı bazar günlərində daha çox qabarıq hiss olunur, çünki indi hal-hazır ki Parisdə vəziyyət yəni adi normal həyat tərzi davam eləyir. Macronun müraciəti necə təsir elədi? Ümumiyyətlə, siz sadə insanlarla ünsiyyətdə olursunuz. Onlar nə düşünürlər bununla bağlı? Bu, o deməkdir ki, Macronun müraciəti bu etirazlara son qoyacaq, yoxsa bu, siz dediyiniz kimi, növbəti şənbə bazar günü davam edəcək? Əlbəttə ki, fikirlər çox müxtəlifdir. Bu sarı jiletlərin bir hissəsi bu təklif edilənlərlə, yəni cənab prezidentin, yəni Macronun təklifləri ilə razılaşdıqlarını və digər bir hissəsi isə bu atılan addımın təkliflərlə razı olmadıqlarını açıq şəkildə bəyan edirlər və bu üzümüzə gələn 6-cı gün yenidən nümayişləri davam etdirməyi düşünürlər və bunu edəcəklərini tam açıq olaraq bəyan edirlər. Əlbəttə ki, bu təklif olunan minimal əmək haqqının artırılması, 100 euro civarında artırılması, eyni zamanda digər vergilərin yəni qüvvəyə minməməsi barəsində açıqlamalar müəyyən bir hissəni əhatə elədi. Amma bu istənilən, yəni tələb olunan sarı jiletlərin tələblərinin tam olaraq cavabı olmadığı üçün yəni bu nümayişlər davam edə bilər. Hal-hazır ki, vəziyyətdə yəni nümayişlər davam edəcək deyə sarı jiletlərin bir hissəsi yəni bu fikirdədirlər. Mirvar xanım, bu küçəyə çıxan etirazçıların bir siyasi örtüyü var mı? Yəni hansı siyasi partiyalar onlara dəstək verirlər mi? Yoxsa onlar siyasi partiyalardan kənar əlahiddə hərəkət edir? Müxtəlif siyasi partiyalardan olan insanlar var bu sarı jiletlər içərisində. Hətta
deməli hakimiyyətdə olan partiyanın üzvlərindən də bunun içərisində olan alonlar da çoxdur. Yəni müxtəlifdir. Sarı jiletlər tək qarşı yəni oppozisiyadan olan insanlar deyil. Və təbii ki, bu baş verən hadisələrdə tək sarı jiletlər deyil, o ad altında, yəni sarı jiletlər adı altında ekstremistlər, sağçı ekstremistlər, solçu ekstremistlər, milliyyətçilər, bütün bu dağıdıcı qüvvələr desək daha uyğun olardı. Çünki sarı jiletlər, sarı jiletlərin yəni məqsədi dağıtmaq, vandalizm deyil. Onlar illərdir yəni bu baş verən sosial problemlərini ortaya qoymağa çalışıblar və onların istədikləri konkret addımlardır. Yəni konkret addımlar dedikdə onu nəzərdə tuturlar ki, get-gedə qiymətlərin artırılması, son vaxtlar yəni 2019-cu ildən etibarən qüvvəyə minəcək qanunlar ki, bu vergiləri artıracaqdır. Yəni bu bütün bir neçə yəni səbəblər toplandı ki, son damla oldu deyərdim bu nümayişlərdə. Nümayişlərə təkan verəcək səbəblərdən biri, yəni bu artımlar oldu. Və əlbəttə ki, insanlar öz fikirlərini ancaq küçəyə çıxmaqla bildirmək istədilər. Amma bu vandalizmi törədənlər bu müəyyən bir qrupun üzvləridir ki, sarı jiletlər adı altında çox təəssüf ki, əsayişi pozub və müxtəlif vandalizm hərəkətlərlə məşğul olublar. Təşəkkür edirəm. Mirvar xanım, adətən bizdə Avropa haqqında belə təsəvvürlər var. Yəni ki, keçmiş Sovet məkanında ki, Avropada kasıb adamlar yoxdur, onların sosial problemləri yoxdur. Amma onların bəyanatlarından görünür ki, öz aylıq xərclərini bəzən belə fikirlər səslənir ki, aylıq xərclərini ödəyə bilmirlər. Yalnız ərzağa çatdırırlar öz qazanclarını. Doğrudan mı bu belədir? Yəni Fransada, Fransanın paytaxtı, xüsusilə Parisdə, orada adamların həyat səviyyəsi təbii ki, yüksəkdir. Yəni belə adamlar doğrudan mı bu qədər çoxdur? Bilirsiniz, təbii ki, haqlısınız, çünki Azərbaycandan və yaxud da ki, digər ölkələrdən Fransaya baxış çox fərqlidir və həmişə gözəl video süjetlər mi deyim, gözəl şəkillərdən mi deyim, Fransa həmişə arzu olunan bir ölkə kimi yaddaşlardadır və amma bu təbii ki, gündəlik həyatda belə deyil. Burada da kəsiblər var, burada da sosial problemləri yaşayan insanlar çoxdur, ailələr çoxdur, hətta ayın sonuna nə yiyəcəklərini düşünən insanlar da çoxdur. Yəni burada mən bunlarla hər gündəlik olaraq həmin insanlarla rastlaşıram. Yəni bu problem var, artıq bu problem bugün deyil. Yəni söylədiyim kimi illərdir ki, bu problemlər, sosial problemlər yaşanır. Mən artıq 17 ildir ki, Fransada yaşayıram və bu 17 il ərzində əlbəttə ki, bütün bunları mən gündəlik olaraq qarşılaşıram. Amma bu sosial şəbəkələrdə istər mediada o qədər də təbii ki, qabardılmır. Və qabardılmadığına görə də və birdən-birə belə bir situasiyanın ortağa çıxması çox ölkələri təəccübləndirir. Və siz söylədiyiniz kimi bizdə də, Azərbaycanda da, Fransada belə halların olmasına inanmaq istəmirlər insanlar. Amma halbuki bu problemlər doğrudan da mövcuddur. Burada da kəsib insanlar var, burada da problemli, sosial problem yaşayan insanlar çoxdur. Mirvar xanım, belə situasiyalarda siz dediniz ki, ifrat sağçılar, ifrat solçular, yəni millətçilər baş qaldırırlar. Siz başqa milli mənsubiyyətiniz var. Fransada da belə adamlar çoxdur. Mən sizi eşitmədim, İsmail müəllim. Mirvar xanım, siz dediniz ki, ifrat solçular, ifrat sağçılar, millətçilər də baş qaldırır belə məqamlarda. Bəli. Sizin də milli mənsubiyyətiniz başqadır, ətrafınızda, yəni Fransada başqa millətdən olan insanlar çoxdur. Ümumiyyətlə, sizə bir başqa millətin nümayəndəsi kimi bir təhlükə varmı? Belə təhlükələr varmı sizin üçün? Deməzdim, elə bir təhlükə var hal-hazırki vəziyyətdə. Amma bu vəziyyətdən istifadə eləyərək həmin o qüvvələr, sağçılar və solçular, yəni qatı sağçı və solçular məqsədi ondan ibarətdir ki, indiki hakimiyyəti daha da zəiflətdirmək və hətta Makronun istefasına gətirib çıxarmaq kimi fikirlərlə yəni bu hərəkətlərə əl qoyanlar da təbii çoxdur. Amma əlbəttə ki, çoxluq olaraq yəni hamının məqsədi hal-hazırki vəziyyətdə indiki respublikanın qorunması
qurulması, sabitliyin ölkəyə gətirilməsi və eyni zamanda təhlükəsizlik, insanların təhlükəsizliyini təmin etməkdir əsas məqsəd. Yəni, bütün siyasi liderlərin hal-hazır ki, istəyi ondan ibarət. Təbii ki, bir neçə lider, siyasi liderlər var ki, onlar bu sabitliyi istəmirlər ona görə ki, Macronun hakimiyyətdən getməsini istəyirlər. Amma hal-hazır ki, vəziyyətdə yəni, biz xaricilərə, yəni mən həm eyni zamanda fransızam və təbii ki, xariciyəm eyni zamanda da bəziləri üçün. Amma yəni, bu təhlükəni mən özüm hiss etmirəm hal-hazır ki, vəziyyətdə. Yəni, bu tam olaraq əsas məsələ deyil hal-hazırda. Bəs sizin küçəyə çıxmaq, yəni belə təminatla bağlı problemlər varmı? Belə məlumatlar vardı ki, yanacaq doldurma məntəqələrində yanacaq yoxdur, mağazalar mağazanı açmağa qorxurlar, yəni restoranları, yəni belə bir təhlük təminatla bağlı problemlər yaşanır mı hazırda? Yox, düzün deyim ki, bu məlumat əlbəttə ki, sosial şəbəkələrdə də yayıldı bir neçə gün öncə. Bu yanlışdır. Yəni, mağazalar yalnız 6-cı gün nümayişlərin daha qızğın olduğu bir vaxtda 6-cı bazar günü yalnız şəhər mərkəzində bağlı olur. Yanacaq, eyni zamanda yanacaq da yalnız şəhər içərisində olan yanacaqlar bəlkə də bağlı ola bilər. Amma mən bu hala rastlaşmamışam. Şəhər ətrafında həyat olduğu kimi davam edir. Hətta həftə sonları da təbii ki, müxtəlif şəhərlərdə yəni, söhbət gedir. Son 6-cı gündə həm Bordeaux, həm Toulouse, müxtəlif şəhər, böyük şəhərlərdə bu nümayişlər yəni, şəhərin mərkəzində çox deməli, qabarıq şəkildə idi. Amma yəni, şəhər kənarında bunlar heç birisi yəni, rast gəlmək olmaz. Mağazalar yəni, olduğu kimi davam edir, gündəlik həyatlarına davam edir insanlar. Mirvar xanım, nəhəl sonuncu sualım. Mən bayaq bu sualı verdim, amma bir də dəqiqləşdirmək istəyirəm. Fransadakı müxalifət partiyası, Fransa Sosialist Partiyası, yəni bu partiyalar parlamentdə təmsil olunan legitim partiyalar bu hərəkata, onların münasibəti necədir? Onlar bu hərəkata dəstək verirlər mi? Düzünü deyim ki, yox, elə mən biraz öncə televiziya vasitəsilə deməli, parlamentdə olan diskussiyaları izlədim və təbii ki, qarşı tərəfin oppozisiyanın deməli, deputatları tam narazı qaldıqlarını, Macronun çıxışından tam narazı qaldıqlarını və insanların, xalqın istəyinə cavab, tam olaraq cavab almadıqlarını qeyd edirlər və bu nümayişlərə bəziləri insanları yenidən nümayiş etməyi yəni, mesaj kimi göndərirlər. Əlbəttə ki, yəni, nümayişə çağırırlar. Razı deyil. Yəni, nümayişə çağırırlar mı etirazçılar? Yenidən nümayişə çağırırlar. Necə? Yəni, həmin deputatlar, yəni müxalifətdən olan deputatlar adamları yenidən nümayişə çağırırlar mı Macrona qarşı və... Yəni tam olaraq onu açıq mesaj şəklində söyləməsələr də, bu təklif olunan, yəni Macronun çıxışındakı dünən çıxış etdi və o çıxışındakı olan təkliflərlə qətiyyən razı olmadıqlarını söyləyirlər və sarı jiletlilərin istəyinə tam olaraq cavab almadıqlarını və bu da təklif olunanların isə çox az bir, cüzi bir fransıza tətbiq olunacağını söyləyirlər. Və bu da o deməkdir ki, biz, yəni sarıjletlər daha doğrusu istədiklərini əldə etmədikləri üçün nümayişə davam etdirməlidirlər. Yəni, bu mesajla çıxış edirlərsə, demək ki, sarıjletləri bu nümayişləri davam etdirməyi təklif yəni, dəstəkləyirlər. Bu o anlama gəlirmi ki, bəs onların Macronun istifası ilə bağlı çağırışlarına deputatların, ümumiyyətlə, müxalifət partiyalarının partiyasının, əsas ana müxalifət partiyasının münasibəti necədir? Məhz Macronun istifası və Fransanın Avropa İttifaqından çıxması ilə bağlı tələblərə? Düzü bu barədə əlbəttə ki, bir neçə günlər yəni, bu barədə müzakirələr getdi, amma dediyim kimi hal-hazırda doğrudan da vəziyyət o qədər qəlizləşib və o qədər çox incə bir məsələ olduğuna görə
bu barədə o qədər də müzakirələr getmir. Hal-hazırda müzakirələr Makronun təkliflərinin yenidən baxılması, yəni istefa haqqında o qədər də müzakirələr getmir hal-hazırda. Hal-hazırda vəziyyətin sakitləşdirilməsi, bütün baş verən yəni nümayişçilərin evlərinə qayıtması, çünki insanların çoxu müxtəlif yerlərdə axşamlayırlar, hətta indinin özündə də, yəni daha doğrusu həftə sonlarında bu hallar baş verir və onlar istəyirlər ki, üzümüzə gələn həftə sakitçilik olsun. Çünki doğrudan da böyük şəhərlərdə, Borda şəhərində çox böyük vandalizm oldu bu keçən həftə. Paris şəhərində vandalizm çox, yəni oğurlar, sındırmaq, maşınları yandırmaq. Yəni doğrudan da insanlarda qorxu hissi yaratdı bu son həftələr və hal-hazırda hamının fikri toplaşıb ki, bu vəziyyəti sakitləşdirilsinlər, nümayişçiləri sakitləşdirsinlər və bu indiki vəziyyətdə müxalifət partiyalarının da məqsədi ümumi vəziyyətin sakitləşdirilməsidir. Yəni müxalifət yaranmış situasiyada Makrona qarşı istifadə etmək və onu istifaya vadar etmək fikrində deyil. Təbii ki, cəhdlər var. Təbii ki, cəhdlər var. Bu ayrı-ayrı deputatlar ola bilər, amma bütövlükdə müxalifət partiyaları, yəni bunu bu haqda susurlar və bu məsələdə etirazçılara dəstək vermirlər. Belə başa düşdüm. Yəni təbii ki, onu deyənlər var. Buna tərəf əlbəttə ki, bir çox çıxışlar olubdu bu haqda. Amma son baş verən hadisələr, bu indiyə qədər, yəni Fransada bu cür nümayişlərdə indiyə qədər bu qədər insanlar polislər tərəfindən saxlanılmamışdı. Yəni bu ilk dəfə idi ki, bir gündəki nümayişdə mindən çox insan polislər tərəfindən saxlanılmışdı. Və bu da doğrudan da rekord halına gəlib çıxmışdı və insanlar vəziyyətin daha da, yəni vətəndaş müharibəsinə gətirib çıxarmaması üçün hər kəs öz köməyini, yəni insanları bu vandalizmə getməməyi, nümayişlərdən çəkinməyi təklif edirdilər. Yəni bir çox müxalifət partiyanın üzvləri, rəhbərləri buna çağırırdı. Amma əlbəttə ki, içərisində olan bəzi müxalifət partiyanın rəhbərləri eyni zamanda Makronun istifasını da tələb edirlər. Bu ediblər daha doğrusu. Mirvar xanım, nəhayət son sualım və qısa xahiş edirəm. Polisin reaksiyası, polisin nümayişçilərə münasibətinə hansı münasibət var? İstər parlament səviyyəsində, istər sadə adamlar səviyyəsində? Polisin yəni insanlara tətbiq etdiyi güc əlbəttə ki, bir çox hallarda haradasa düzgün bir addım kimi hesab edilirdi. İstər mətbuatda, istər digər siyasətçilər tərəfindən. Çünki doğrudan da insanlara təhlükə yaratmaq, və onlar bilirsiniz ki, müxtəlif təhlükəli alətlərdən istifadə edərək polislərə qarşı güc tətbiq etməyə çalışan qüvvələr var idi ki, onlar da məcbur idilər bu cür hərəkət etməyə. Amma bəzən olur ki, biz bunu televiziya vasitəsilə də izlədik, polislərə yəni haqq qazandırmayan fikirlər də olub. Bu barədə yəni dinc nümayişçilərə qarşı güc tətbiq etmə anları da televiziyada açıqlanıb, göstərilib. Yəni, müxtəlifdir, amma ümumi götürsək, polislərə haqq qazandırılır. Çünki əgər polislər müdaxilə etməsələr, vəziyyət daha da gərginləşə bilər və, dediyim, sarjiletlər adı altında olan müxtəlif dağıdıcı qüvvələr bundan istifadə edərək daha da vəziyyəti pisləşdirilməsinə və gərginləşdirilməsinə gətirib çıxara bilər. Təşəkkür edirəm, Mirvaya xanım. Minnətdaram sizə. Buyurun, çox sağ olun. Xatırladıram ki, bizimlə telebağlantıda, Parisdən telebağlantıda Paris Azərbaycan Evi Təşkilatının rəhbəri, Azərbaycanın Dostları Asosiasiyasının baş katibi Mirvari Fətəliyeva idi. Bugünlük bu qədər. Sağ olun, sabah görüşənə dək.